Siz demek kızınızdan şikayetçisiniz, şikayetçisiniz. Bəli. Deyirsiniz ki sizin nəvənizə uğrayıb. Nəvəm yox, oğlumu. Oğlunuzu uğrayıb. Bəli, danışmır, birinci qrup əlildir, eşitməsi yoxdur. Niyə uğrayıb ki onu? O məqsəd başqa. Yaxşı, başdan başlayaq. Demək siz ailəli olmuşsunuz. Neçə? Mən ailəli olmuşam. 2018-ci ildə yoldaşım şəkərli xəstə idi. Ondan vəfat etdi 2018-ci ilin avqust ayında. Bundan sonra kızım ayrı yaşayır. Başka yerde biz ona ev vermiştik. Aile vermiş. Qurmuşdu. Ha? Aile qurub kızı var. Bəli, ailesi var, migrant dəridə. Ev verdi ona Ramanda. Viola yolun bu anda, o an tərəfində de ona orada ev verdik. Sonra kız geldi, dedi baba, təksən sən, mənim evdə qadın cinsi yoxdur. Gəlinimiz adım yoxdur. Ona göre dedi baba, koy qalım sənə. Baba deyir sizə. Hə? Kızınız baba deyir sizə. Hə. Ata niyə demir ki? Baba deyir, ama indi de her yerde deyir ki atalığımdır. İndi artık atalıq olmuşam. Pis, bat olmuşam, pis, çok pis. Ya, o bir sözle kaldı bir müddət, sonra baktım bu yavaş yavaş özünə yer eləyir, yavaş yavaş qabaqçı qulluq yoxdur, başqa-başqa işler eləyir. Sonra el oldu ki bir gün... Vahid mənim, gəlin əyləşin, Vahid Əliyev, Azərbaycan Respublikasının əməkdar artisti. Sonra el oldu ki bir gün mən sənət lazım oldu. Mən sənətləri hamısını öz yanımda saxlayırdım. Yoldaşımın qızılları zaten hamısı yanımdaydı. Bir de açtım qardoruğun gözünü, nə qızıl var, nə sənətlər var, heç nə yoxdur. Torpağın sizin karşısına... demək bir qızınız var, bir oğlunuz. İki oğlum var, bir qızım. O biri oğlumu sanı be. O biri oğlum Əmircandadır. Kvartrant. Ayrıca yaşayır. Hə, kvartrantdır. Kirədə qalır. Bəli. Xəstə olan oğlunuz budur. Bəli. Bəli, odur. İndi bu oğlan başı aparır, baxır da yedizdir içi. Siz kişi xeylağı, evdə qadın yox. Siz bu uşağa necə, bu oğlana necə baxırdınız? Mən o sanatoriyada yaşayırdım. Mənim baxdığımı o baxanmaz. Yoxlaya da bilərsiniz, araşdıra da bilərsiniz. İki nəvəm də, biri 5-də oxuyur, biri 6-da. Yoxlayın, görün onların geyimini, keçimini, yeməyini. Hamısını özüm təşkil edirəm. Olmaz, kişi xeylağı alınmaz sizdə. Niyə alınmır? Mən institut həyatı keçirmiş bir insanım. Hamımız institut elədir ki, institut bizə dərs keçir. Həyat yani, dərsi keçir. Bax, siz əgər desəydiniz ki, indi bilmirəm, bizim dəyərli ekspertlər də öz fikrini bildirsinlər. Sizin qızınız öz qardaşını aparıb evində baxır. Düzdürmü? Siz de şikayet edirsiniz ki, benim oğluma kızım niye bakıyor? Bazı kardeşler, Elbir olublar, yaşayırlar hayatlarını. Elgiz Məlim, koy dağını deyim da, davamını deyim. Bunun mənası var axı. Buyurun. Mən kızım uşaqları qayamlığa götürmüşdü. Nəvələrimi de, sonra keçen ilde oğlumu götürdü, məndən xəbərsiz. Öz də məhkəmənin... Aa, sizin bu oğlunuz evlidir. Bəli. Uşaqlar da var. Uşağı getmişdim, bu da koymadı. İki uşağı var. Bəs yoldaşı hanı onun? Yoldaşı çıxıb gedib, 4 ildə atıb gedib. Ama sizin yoldaşınız da rəhmətə getmişsiniz. Bəli, gedib. Oğlunuzun yoldaşı da 4 ildə atıb çıxıb gedib. Çıxıb gedib. Siz bir yerdə yaşayırsınız. Bəli, bir yerdə yaşayırıq. Niyə atdı getdi ki oğlunu? Nə bilim, insandır da. Gəldi, əməlli başda həyat şəraitinə düşdü. Uzardan getmişdik gəlini. Pardon? Uzardan. Hə, laf yaxşı. Nə oldu? Sonra istəmədi, sizdən bir yerdə yaşamışsınız. Sonra nə səbəbə görə getdi bilmirəm. Bəlkə qaynanalıq siz onu? Kim? Yox, elə onun da ailəsindən. O el arasında deyirlər də. Yəni bu kişi deyir ki, qaynanan ölür, qaynatam deyir. Qaynatan həm qaynanandır, həm qaynanam olub da. Qaynatam olub. Son deyir, o baxımdan. Onun da həyatının dağılmasına, mənim o bir oğlum da ikinci ailəsidir, onun da ailəsinin dağılmasına, hamısında iştirak edən qızımdır. Həmişə gəlirdi, evə qarışdırırdı. Ya bir qız ata niyə pisliyi eləsin ki, nəyə görə, səbəb nədir? Siz bəlkə yaxşı ata olmamısınız, yox? O adam yox, bacım, elə deyil. Mən onun uşağı anadan olandan ta institutu qutarana kimi ikisini də mən saxlamışam. İki oğlu var. İkisini də saxlamışam. Qızın uşaqlarını? Bəli, qızın uşaqlarını. Qız özü nə işlə məşğul olur? Qızım özü xalq təsərrüfatını qutarmışdı. İş olmadığına görə şirniyyat sexində işləyirdi. Şirniyyat pişirirdi. Hə, işləyirdi, siz onun uşaqlarına baxırdınız. Bəli. Orta məktəbə maşından götürdüm, maşından gətirdim, hazırlığa maşından apardım, maşından gətirdim. Siz harda işləyirdiniz onda? Onda siz harda işləyirdiniz? Onda mən evdəyim, pensiya çıxmışam. Bəs necə pensiyaçı aparırdı, maşınla aparırdı, gətirirdi, idmana maşınla aparırdı, maşına hər yana pul tökürdünüz, pensiyaçıydınız? Dünəyinim. Necə, hardan alırdınız pulu? Mən mi hardan alırdım? Mən o marafondum. Pensiyamı alırdım, həm də ki onda yoldaşım sağ idi. Yoldaşım da magazin işlədirdi, həm də pensiyası vardı. Bəs o magazin necə oldu? Hə? Magazin necə oldu? Magazin bağlamışam, işləmir, elə durur. Həyətdədir, daha həyətimizdədir.
Sonra oğlunuz pensiya alır, xəstə oğlunuz. Bəli. Uşaqlara görə deməli qəyyumluq təyin olunub. Bəli. Siz sizə ya ona? Əvvəlcə ona təyin olmuşdu. Uşaqlara baxmadığına görə mən icra hakimiyyətinə müraciət elədim. Komissiyanın qərarı ilə ondan alındı, verildi mənə. İndi ona görə qızım indi başqa variantə əl atdı. Gəlib qəyyumluq şöbəsində də hay-havar salıb ki, mənim qardaşımın qəyyumluğunu mənə qaytarın. Sizə elə gəlmir ki, burada ancaq maraqdır, maddi maraq. Bəli, 199% bəli. Maddi maraqdır. Oğlumun adına, oğlumun adına Suraxanda obyekt var. 400 manata obyektin aylıq arendası. Arenda pulu. Onu da qızım 21 ildə onu alır. Və salam da. 21 ildə o alır. Qardaşınız siz almaq istəyirsiniz pulu. Yaxşı, burada başqa bir sual çıxır. Sizin oğlunuzun qüsuru nədir, problemi? Danışa bilmir. Amma ağlı başında olan adam. Ağlı başındadır, amma iki uşağın atası. Bəli. Oğlunuz ağlı başda oğlandır. Ağlı başda deyil. Heç bir problemi yoxdur. Var problemi. Nə problemi var? Deyib, ona göre biraz xəstədir. Şəfiqə xanım, mənim oğlum bizim evdən 1-200 metr aşağıda bina tikilir. Aha, 16 metr. Bəli. Orada fəhlə işləyir. Özü də gününə 20 manat, 25 manat pul qazanır, gəlir özü üçün. Aha. Özü xərcləyir. Mən onun pulunu almıram, kəpiyini də almıram. O həmin günü səhərsi getdi işə. Gedib orada fəhlələrlə barabar iş olmayıb fəhlələr dayanıblar. Gəliblər yanlarında çayxana var. Çayxanada çay içməyə. Çay içiblər, o birlər qalxıb gedib buna da deyiblər gəl də gedək. Bu da deyib gedim mən gəlirəm. Amma işçilər deyir ki, o durub elə ora bura belə baxırdı. Demə ondan qabaq onun oğlu da o yanımıza marketdə işləyir. Buna gəlib söz veriblər, o gözlə gəlib aparacaq. Elə də aparıb gedib. Mən də 18-ci günü axşama kimi gözlədim, ayın 18-ci. Baxdım, uşaqdan xəbər yoxdur. Sonra 102-yə məlumat verdim. 102-yə məlumat verdim, sonra səhərsi bölmədən marzən gəldi ki, oğlunu qızın gildədir, hə, getmiş işləyir. Ay qardaş, başa düşdü, gəyib yax da dedin ki, qızım uğrayıb aparıb onu. Məsələ ondadır ki, bəs bir yax mən sənə fasilədə sual verdim, dedin xəstə uşaqdır. Oğlum xəstə uşaqdır. Xəstə o düşün. Əgər bu tam inkişaf eləmiş, özünü idarə eləyə bilən, ağıllı bir, yəni ağlı üstündə olan bir adamdırsa, onu aparıb evdə saxlayıb, ona 20 manat, 30 manat verib evdə saxlamırlar. Şəfiqə xanım, o könüllü orada yaşayır. Bilirsiniz niyə saxlayırlar? Ya o könüllü surətdə orada yaşayır. Siz qızınızın evini götürürsünüz. Ya onda nəsə əsəbi xəstəliyi var. Deməli, yaddaş səhv. Ona görə saxlayırlar ki, evdə uşağı. İndi götürüb ikinci dəfə məni... Uşaq da o, yekə kişi olsun. Kişi olsun, Allah qoca olsun. Aha, nəyə görə? Götürüb veriblər inzibati məhkəməyə təzdənlən. Nədir, nədir, uşağı özünə qəyyumluğa... Niyə? Niyə? Ona görə marağa... Niyə sənin oğluna təsir eləyirlər? Niyə? Deməli, sənin oğlunun öz sözü yoxdur. Sənin oğlunda nəsə yaddaş mı deyim, nə bilim, nəsə deyim, belə xəstəliyi var. İndi mənə deyirlər ki, yaddaşı hər şey özü eləyir. Başının evində qalmaq istəyir. Özü. Özü eləmək deyirəm, özü deyil o. Qızım apar. Ay, o qulluq tələb eləyir. And olsun Allaha. Mən apara bilərlər. Ona qadını, o bacısını, əgər sizin qızınız o oğlanın nazını çəkirsə, qardaşına baxırsa, siz onun kimi baxa bilməzsiniz. Qoyun həyatlarını yaşasın, nə olar. Siz də axsaqqal kişisiniz, yaşlısınız, siz gərək qızınızın evinə, ay Vahid müəllim. Qalır bu adam qızının evinə getmir. Bacısını ya, yəni bu bir ata qızının qapısını aça bilmirsə bu nə deməkdir? Bu qız pis qız olsaydı nə edə lazım idi? Gəlsin xəstə qardaşa baxsın, onun balalarına baxsın. Yaxşı, baba əgərləri mən bilmirəm, pis insandırsa, nəyə görə nəvələrini qəyyumluğun babaya verirlər? Qəyyumsan sən də indi. Nəyə görə babaya verməlidirlər də. Kim bir şey verir? Özdə uşaq yatmıyor. Ay qardaş, gördünüz də deyir ki, deyir ki, Natiq kişi. Siz oğlunuzun xəstə olduğunu qəbul edirsiniz, psixoloji problemi, bir dəqiqə xahiş edirəm. Siz oğlunuzun psixoloji problemi olduğunu qəbul edirsiniz? Alıb da kağız. Psixoloji problemi var. Psixoloji yox, psixi. Psixoloji problemi var oğlunuzun? Yazılır. 3 nömrəli, aha. Hədə psixoloji problemi Natiq var ki, da. Natiq ki, icazlı olar sizə bir sual verir. Niyə vermişsiniz? Hayır, biz psixoloji ayrıdır, sizin psixoloji. Psixoloji problemi varsa yüngül problemi. Ay, yüngül şeydir ki, onu qəyyum təyin edirlər. Eləmirlər axı. Psixi problemi olanda, özünü idarə edə bilməyəndə, ona qəyyum təyin edirlər ki, bunu. Özünü idarə edə bilir. Bilirsə yox, biz ərəbdə edib də.
İşçiləri də onu yaxşı tanır. Suraxanda orada gedib gəlir, yaxındır bizə də. İndi siz nə deyirsiniz? Deyirsiniz qızınız oğlunuzu incidir, döyür onu. Mən oğlumu tələb eləyirəm. Mənim uşaqlarım atasız yanımda nətər qalsın? Tələb eləyir uşaqlar atamızı görmək istəyirik. Nətər belə şey olur?